hal-hazırda bizi izleyənlərimizə autizmlə bağlı bilgilərimizi söyləyək. İlkin əlamətlərini söyləyək. Çox ehtiyac var buna. Buyurun. Bəli, salam əleyküm. Autizmlə bağlı çox şey var ki, ən birincisi, uşaq başqa bir uşağa oxşamır. Onu sırazı siz başa düşərsiniz və bilərsiniz ki, dəyişiklik var. Və göz kontaktı yoxdur. Göz təması. Bəli. Uşaq çalışır ki, ancaq tək oturmağa. Uşağın anlayışı çox aşağıdadır. Siz onu başa salırsınız, o sizi başa düşmür. Və ondan da danışmaq çox şey olar. Əsas ən birincisi, uşaq başqa bir uşağa oxşamır. Qətiyyən oxşamır. Bəli, bəli. Yəni, siz xarici görünüşcə bunu söyləmirsiniz də? Yəni, uşağın davranışları digərlərini oxşamır. Deyək ki, öz yaşıtlarını oxşamır. Öz yaşını və başqa bir uşağı bilirsiniz nədər? Uşaqlar xoşlayırlar ki, oynamaq. Uşaqlar xoşlayırlar ki, qaçmaq. Uşaqlar xoşlayırlar ki, bir yerdə oynamaq. Amma autist spektri olan uşaq, o həmişə tək çalışır oturmağa, başqa bir uşaqla oynamır. Çalışır ki, öz oynancaq seçməyə və bir rədə qoymağa və çalışır ki, onun zat siklinəsi var ki, bir oynacaq götürür və məsələn, maşınkanı götürür və bir yerdə ancaq bunu oturub zıt-zıt-zıt belə eləyir. Etə balaca bir primerlər, amma onlar da çox var. Amma ən birincisi budur. Yəni, ilkin olaraq mən belə anlayıram ki, əslində bizi izləyən tamaşaçılarımız, dəyərli tamaşaçılarımız, autizmin nə demək olduğunu çox gözəl bilirik. Autizm haqqında oxuyuruq, mariflənirik. Amma gəlin etiraf edək ki, bugün elə bizi izləyən tamaşaçılarımızın da arasında elə ailələr var ki, Yelena xanım, övladında bu problemlər var, bu əlamətlər var, amma valideyn onu qəbul etmir. Bəli, və onlar fikirləşirlər ki, yaxşı ki, bəli, yaxşı ki, uşaq tək oturur, yaxşı ki, uşaq heç nə eləmir, qışqırmır, otursun, qoy eləsin. Və otursun fikir, sakitcə. Bəli, fikir vermirlər ki, işte, həqiqətən bu uşaq problemdir. Uşaq nabrot maraqlamalıydı, bu şkafda nə var, şkafı açmalıydı, yoxlamalıydı və soruşmalıydı ki, bu nədir, bu nə üçündür. Amma autist spektru heç maraqlamır, bu nə üçündür. O prosto baxır, qoyur yerinə, və çıxır, gedir. Yəni, onun maraq dairəsində deyil.